Bilmədim. Oğuz bəy məni çağırdı, mən Oğuz bəyi çağırdım, qaçışdıq bir-birinə. Salam aleyküm Oğuz bəy. Oğuz bəy elə bir inşallah düzəlir ha. Böyle bir də sizi mən bir də aksept eləyim. Go live. Elə bir siz məni çağırmışsınız join olam sizə, ya mən sizi çağırmışam join olasınız mənə. Ona görə elə bir burada bir şey düşür. Olmur. Salam əziz və hörmətli dostlar. İnsaf Hidayət həm çalışırıq ki, Oğuz bəy cənabları ilə, Oğuz bəy Türk cənabları ilə bərabər bu günləri düşünüşün 12-ci proqramını aparaq. Amma bilmirəm nədənsə biz bir-birimizə qovuşa bilmirik. Onun üçün bir proqram, bu problemdir. Bir müşkül də ortaya çıxıbdır. Bunu çözməyə çalışırıq. Görək ki, nə ola bilər. Oğuz bəy, siz cənabınız elə bir məni çağırırsınız, mən live-ı bağlamalıyım, sizə accept edəyəm. Ya mən sizə accept edirəm, amma nədənsə accept olmursunuz. Bayaq accept olurdu, aha oldu. Tamam, yenə də bunu. Mən cənabınızı görürəm. Salam aleyküm, sonunda. Selamlar, saygılar. Ses var mı? Ses var, ses var. Ben bunu biraz söyleyeyim, rahat olaq. Hoş gördük, necəsiniz? Sonunda eləyə bildik ki, gələk. Mən 4 dəfə telefonu söndürdüm, xanmış elə. O üst biləxərə düzəldi, Allah'a şükür. Hoş gördük, necəsiniz? Bayramımız mübarək olsun. İliniz gəlsin. Umarım ki, dostlarımız da ki, hər zaman bu videonu görəcəklər. İl bayramları mübarək olsun. Bu ildə millətimiz eləyə bilsin, iradəsi ilə dövlətin qursun, vətənin və beynin düşmənin iştiqalından azad eləsin. Öz millətimizi, öz bayrağımızı, öz qanunumuzun altında yaşayaq və göylləri istəyənlər vətənə dönsünlər. Siz buyurun. Siz də bayram olun. Geçen yıl da elbette ki bayramda danıştık onu. Yani bayramda danıştık, bayramlaştık da. Bir daha herkesin yeni il bayramı, yeni gün bayramı kutlu olsun. Sağ olun. Bu günde geçen programların istikametinde düşünüş programını devam edecek Sayın İnsaf ve Hidayet'le. 12. bölümündeyiz. Ve elbette ki bizim öyle devletler kimi milyonlar, milyarlar arkamızda pul yoktur ki televizyonlar, programlar olsun, önceden çıraklar, stüdyolar ve çoklu adamlar bir programa göre, bir programdaki bir adam 2 nəfər danışır. Onun arkasında minimum 10-15 nəfər onu təhiyyə eləyirlər, yazır, skript eləyirlər, hər şey. Bizim arkamızda böyle bir şey olmadığına göre biz de yani daha çok siyasi meseleler danışmışıq diyeceğim, gündem meseleleri, bunu, onu. Ancak bir qənaətə yetişmişik ki, Güney Azərbaycanda düşünüş bütün milletin, millət olmağının ve milli olmağının bir növrədaşları düşünüş üzərinədir. İnsafəli və Hidayətlə bu qənaətə gəldiyimizə görə düşünüş programını başlamışıq. Düşünüş elə həmən fəlsəfə sözüdür, Türkçəsi olur düşünüş. Və buna çalışmışıq öz qənaətimizdə gənə də, öz kapasitemizdə ki, bəzi məbhəsləri danışaq. Yəni, nə qədər ki, yəni bir ömür mən şəxsən məbhəslərin, bu konseptlərin, bunların üzərinə qoymuşam, bunların anlamı nədir, harada nə anlam verir, nə zaman nə anlam veribdir və bizim nə dərdimizə dəyər. İnsaf Əli bəy Hidayət də hər zaman öz aydınlatıcı
yaxlaşımıyla istemiş ki, deyək ki, indi bizim nə dərdimizə dəyər bu vasitələr. İndi bunu biz necə kullana bildik bu bilgiyi? Və mən həmişə sayılamışam ki, onu daha mücərrət olaraq danışam və elə böyle devam etmişik. Gözəl bir diyalogdur. Çünkü öyle değil ki, elə biri bir şey desin, o da desin, hə. Bu yani bu konformist sistemlərin televizyonları kimi ki, hamı gəlir axidə bir sözü deyə. Tikrar. Yox, bizimki bəli, değişik düşüncələr, değişik yaxlaşımlarımız olur bəzən və biz çox demokratik, çox açıq bir dünyada ömrümüzün və çoxunu mən şəxsən geçirdiyim üçün biz değişik düşüncəni, müxalif, ziddi düşüncəni eşidəndə sevinirik ki, yaxşı oldu bu. Ki bu düşüncəni qoyaq bu məhəkə, bu mizin üstünə vuraq, dağıdaq, görək ki, olur bu ya yox. Yoxsa davam getirəcəkdir. Əgər davam getirsə düşüncə, demək ki, o dərdimizə dəyəcəkdir. Demək ki, öbürünün də dərdinə dəyər. Siz bir başlayın Səfəli bəy, elə mən başlayıram. Buyurun. Şeyini danışam, sonra konuyu danışacağıq. Siz qəşəng təvəccüh edin, əziz yoldaşlar. Mesela bir Volkswagen, mesela ne bileyim Mercedes, bir maşın. Gedin baxın bunları. Mən ki bilirsiniz indi sosyal medyanın sayesinde bilirsiniz bunları. Bu bir maşın düzəldir. Filan modeli, filan il. Bunu gətirirlər, siz onu görmədən öncə inanın bir 5-600 dəfə vururlar bunu duvara, yanından gətirirlər, vururlar bu maşını, önündən vururlar, arkasından. Vururlar o yana resmen. Hər oyun çıxardırlar bu maşın başına ki, görək ki, bu nə olacaqdır? Onun içindəki bu sərnişin, bu oturana nə olacaq? Bunun harası qırılacaq? Başı mı, dizi mi? Harası bunun yaxşı çalışmır? Ot mu qapacaq? Yəni bunlar hamısı. Və axirdə görürsünüz, gəlir bir maşın çıxır eşiyə və geçən 100 ildə təqribən Mercedes başlayandan bu yana maşın düzəltməyə, nə deyirsiniz, otur, savari, otomobil. Elə gəlişib də, indi oraya gəlişib ki, siz oturursunuz maşının arkasındasınız, maşında sürücü də yoxdur, özü də durur, sizi A nöqtəsindən B nöqtəsinə götürür və yolu da seçir, yolun ən qısa yolu da seçir, ən də güvənli yolu seçir, heç bir şey də olmur. 100-lə də gedir, 120. Yəni, demək ki, o gəlişib. Niyə gəlişib? O vurubla bir-birinə. Və vurubla o maşını 100-lə, mən testlərinə baxmışam da, hər kəs baxa bilər. 100-lə, 120-lə, 150-lə gətirib vurub bir dənə duvara. Görək buna nə olacaq? Sağ tərəfdən vuranda nə olur? Soldan vuranda. Nə olur ki? Onu gətirirlər, otururlar, inanın belə santimetrəsinə bir maşını. Halbuki bir maşın olsa da, olmasa da, yəni deməyək ki, bir şey olmaz, yox, lazımdır. Ancaq düşüncə necə? Düşüncə ki, sosialiteləri, insanları, insan həyatını, millətin həyatını, varlığını, hər şeyi, onu da qoyacaqsan mizin üstünə, vuracaqsan, o biri düşüncə. Yəni, sevinəcəksən düşüncəyə qarşıt olanda birisi. Əlbəttə, salaqca qarşıtla, cəhalət üzərinə qarşıtlıqları demirik ki, ona baş verilməz. O günlərimə birisi ilə oturmuşuq, deyir ki, sən bilirsən ki, aya getmək yalandır, bunları video çəkiblər stüdyolarda filan da. Yəni bu adamın, ne demirəm o şəxsinə, amma bu düşüncəyə necə duruşma? Bu düşüncəyə yəni özünü qapatıb, deyirik ki, məsələn bu videolar bunlara, bu makine işlənilibdir, bu kompüter işlənilibdir, bu cür olubdur, o cür olubdur, bu nə qədər illər qonusunda zəhmət çəkilib ki, insan bir makinəni göndərə aya, ondan sonra adamı göndərə, neçə dəfə patlayıb, neçə dəfə olmayıblar, olması. Yəni birdən-bir olmayıb ki. O oranı qapattığına görə deyir ki, yalandır da, hamınız yığışıbsınız, yalan düzəldirsiniz mənə, gerçək düzəldirsiniz mənə. Ondan bəhs eləmək olmaz. Amma düşüncə qarşıtı odur ki, düşüncə anlayan ki, nə deyirsən. Yəni o nəqd zaten budur da, intiqad, eleştiri budur ki, öncə görə o düşüncəni anlayırsan və onu qəbul edirsən, onu düşüncənin olmasını, sonra deyirsən ki, burası belə olsun, orası elə olsun. Yoxsa ona istəyən, o olmasın, o intiqad deyil, ona düşmançılıq edirsən. Hər halda belə bir başlayışla 12-ci bölüm ki, mübarək bir bölümdür. Düşünüş proqramının 12-ci bölümünü başlayaq. Hamınıza selamlar, saygılar. Çok sağ olun, teşekkür ederim. Güzel buyurdunuz. Doğrudur. Düşünceler birbiriyle çarpışanda gücünü göstərir. Hər şey o cürdür. Əslində insanlar güləşəndə bir-birləri ilə o fiziki gücləri mənim zəfim haradır? Hangi fəndi başarmıram? Hangi fəndi vurmalıyam? Orada beyin gəlişir ya, taza bir yol tapılır ki, nə cür yıxım? Məsələn,
Elə güləşməklərdə indi görürsüz Zoda var, falan var. O qədər çıxıbdı ki, çünki bu güləşməklərdən çıxıb da. Yəni görüblər ki, tamam, burada yıxanlılar bir ayrısın, bir ayrısın, bir ayrısın. Hərəsi bir özü bir fənn olubdu. İndi ona bir fəlsəfədə yazıblar hərəsindən bir fəlsəfə. Düşüncə də o cürdür. Düşüncədə də iki dana düşüncə, ya yüzlər düşüncə bir-birləri ilə toqquşduqca zəfiləri, qüvvətləri şey olur. Bir-birlərin eləyə bilirlər ki, gücləndirərlər. Bir də hər qədimdən deyiblər ki, hər nə ki öldürməsə gücləndirər. Əgər bir düşüncə böyle. bəli. Onun üçün düşüncələr də bir-birinin içindən o qarşı-qarşıya duranda güclənirlər əslində. Bir-birlərini gücləndirirlər. Bu doğru bir sözdür və bunu biz də burada müraciət edirik. Olsun. Əlbəttə siz buyurduğunuz kimi bizim bəzi dostlarımız da vardır ki, şəxsi olaraq bir o düşmənlikləri var. Yəni bir beyin yapısı onlarda var, bəzi dostlarımızda. Mütəəssifانه o yapı ilə devam edir. Amma neyim yox? Biz bunlara baxmayaraq işimizi görək. Biz dünənləri düşündük bərabər Oğuz bəy. İki dana qonunu danışaq. Eləyə bilsək. Bunların haqqında Mənim yadıma biri gəlir. Bir daha bunların haqqında danışaq. Biri nə oldu? Biri xoşbəxtlik nədir? Fəlsəfədə qanun qoyub xoşbəxtliyi axtarmaq üçün toplumsal yaşamaqdır, fəlsəfələrdir, dövlətdir. Bunların hamısı məsələn deyiblər ki, xoşbəxtliyi axtarırıq toplumda onu. İkinci məsələ ki, bizə təvafuqa gəldik ki, bunu danışaq, o oldu ki, güc nədir? Güc məsələsi. Nədir yox? Nədir yox? Güclü danışaq. Güc nə deməkdir? Bunun da zərurəti buradan gəldi ki, biz Güney Azərbaycanda ya İranda biz Türklər bir durum yox. Bu durumu indi hər kəs öz beyninə görə, baxışına görə, mənfəətinə görə yaxşı görə bilər, pis görə bilər. Orasını danışmırıq. Amma bu durumu değiştirmək üçün nə lazımdır? Ya bizim qəbul eləyək, eləməyək. Bir torpağımız var, bir tariximiz var, bir qonşularımız var, qonşularımızın bir iddiası var, bizim bir iddiamız var. Bunu nə ilə bunları yerinə oturtmaq olar? Elə bu cür dəyişib, yaxşı, tamam, dünya mənimdir. Bəziləri bunu deyirlər, hər yerdə deyir ki, mənim paltarımı giyən olsa, o elə ora mənimdir. Amma deməklə deyil ki, bunu bir imkan lazımdır. O dünya, doğru dünyada, yaşadığımız o dünyada, o imkanlar dünyasında imkan yaratmalıdır. Bunu biz istiyoruz bugün danışaq ki, bizim dostumuz var, düşmənimiz var, torpağımız var, iddialı olanlar var bizim torpağımıza, bizim dilimizə, tariximizə görə, bizim bugünkü yaşamımıza görə, dünənki dədələrimizin yaşamına görə bir iddialar var. Bizim də bir iddiamız var, onların da bir iddiası var. Yəni müxaliflərimizin də iddiası var. İndi burada hangi faktor bəlli edir ki, kimin doğru sözü kürsüyə otursun, kimin sözü icra olsun, əməldə, işdə tutulsun, kimin ki fikirdə qalsın, ya basılsın hətta, fikirdə qalmasın. İşini belə üstü örtülsün, döyülsün, vurulsun, örtülsün, aradan getməyə aparsın. Məsələn, hər halda biz bunu qəbul eləməliyik ki, 100 il bundan öncəyəcən biz Güney Azərbaycan və İranda yaşayan türkləri deyirəm biz deyəndə, biz türklər bu bölgədə bir qüdrət sahibidik, bir güc sahibidik, bir dövlət sahibidik. İndi isə gücümüz yox, dövlətimiz yox, qüdrətimiz yox. Bunu bəhs edirik ki, güc nədir? Bu gücü bəhs edirik. Siz buyurun bir başlanış bu müqəddəmə bu güc haqqında. Güc haqqında danışaq, öyleysə deyirsin. Xoşbəxtlik haqqında danışmayaq, hə? Yox, o qalsın. İnşallah bu güc məsələsini fikirlə bir-iki ay bunun üstündə danışacağıq. Allah sizə xoşbəxtlik versin, özünüzə, sevdiklərinizə. O şey ki, ona mutluluq deyirsiniz, o sizin olsun. Amin. Güclə ilgili danışaq. Mən elə həmişə bir daha yoldaşlara salamlar, sayğılar mən onları sunuram, sevgilər sunuram sizə. Sonradan da bizim bu danışıqları izləyənlərə indidən salamlarımı,
saygılarımı, sevgilərimi sunuram. Mənim burada danışdığım güclə ilgili əslində daha genel bir düşünüşsel və fəlsəfi şey olacaqdır, danışıq. Mənim görüşüm. Daha çox, yəni, nə bilim, belli bir coğrafi, belli bir millət üzərinə olmayacaqdır. Niye? Çünkü bizim programımız düşünüş üzerinedir. Düşünüşün 12. programıdır. Ben bu düşüncenin ve düşünüşün bir nevresini, düşüncenin oraya koyacağım. Ve onu her şey işlenebilir. Her yerde işlenebilir. Bir şeydir ki, bir makinedir ki, her yerde işleyebilir. Onu elə Güney Azərbaycana da kullanmak olar bu düşünceni. Bu ki, mən sunacağım öz düşüncelerimde. Və Güney Azərbaycanın uğraşdığı məsələlərlə də kullanıla bilər, ayrı yerdə də. Türkiyənin də, nə bilim, Kürdlərin də, Baluçların da, Ərəblərin də. Ona görə çox bəlli və bəlirli bir gündəm ya bir məsələ danışmayacağım. Yalnız güc nedir? Yəni, çünki mən əslində o nədir proqramlarım vardır, nə bilim, dil nedir, nə bilim, hak nedir? Bunların üzerine yazılarım ve danışlarım var. Ama güç nedir yazmamışam. İndiyəcən üstündə işləməmişəm. Ama çok bu barədə danışmışam ki, güc nedir ve güc ilişkiləri, siyasət bilimində, political science-da güc ilişkiləri, power relations çok önemlidir. O çok önemli meseledir. Ben belki bir bölümde veya belki 2 bölümde danışım ki, size sıkıcı olmasın. Əlbəttə ki, biz gücdən danışanda bir makinenin gücündən danışmırıq ki, neçə beygirdir, neçə əsbi buxardır. Yəni, onu danışmırıq. Əlbəttə ki, günəşin ısı gücündən danışmırıq, işığından danışmırıq. Bəs biz spesifik bəlli etməliyik ki, gücdən danışanda nəyə danışırıq? Əslində insanla ilgili və insan topluluqları ilə ilgili gücdən danışırıq. Yəni, bir bombanın nə qədər gücü var, onu danışmırıq açıqçası. Yani asla, yani ərzələrin, bir maşının, yani bir motorun asla. Bəs fakat insan ve insan topluluklarıyla ilgilidir bu mesele. Yani aslında bir sosyal ve toplumsal zemindedir ki biz gücü danışırıq. Burada başka çaremiz yoktur. Yoksa oturacağıq mesela fizik dünyasında veya mekanik dünyasında danışırıq. Yok, biz indi burada sosyal dünya, sosyal bilimler ve elbette ki siyasal bilimler bölümünde ve zemininde o alanda danışacağıq. O da güc nedir? Bize göre her organizm, o şey ki diridir, her dirilik, her organizm güçlüdür, gücü vardır. Ona göre diridir. Ona dirilik veren elə o gücdür. Onu ürəyinin çırpmasıdır veya o makinenin işlemeyidir. Makine dediğim gene de onun organizmasıdır. Onun sinir sisteminin işlemesidir ve onun gıdalanmasıdır ve özünü hayatta saklamak gücüdür. Güc budur. Bunu siz bir sellullu bir hayvanı da düşünebilirsiniz. Çok sellullu bir hayvanı da mesela siçanı da düşünebilirsiniz. İnsanı da. Bu organizmdir. Hayat çeşittir ve o gücü var. Ne kadar ki çok gücü var, o kadar gücünü yayabilir. Gücün isteği, gücün üzü yayılmağa tarafdır. Güc her zaman istəyir yayılsın. Ateş için, ot için. Güc istəmir sönsün. Gücün üzü, gücün təmayülü her zaman yayılmağa tarafdır. Çoxalmağa tarafdır. Böyle bir nesneden biz danışırıq. Fəlsəfi bir nesnedir. Bir şeydir ki, biz o görmürük ki, gücü görmək olmaz. Ama o sıçanda, o kelebekte, o bir sellullu bir hayvanda, o qurdaqda, o yaşıllıqda ki, siz daşın üstüne görürsünüz, xəza deyirsiniz onu. Bir balaca bir nokta. Bir güldə, bir hayvanda, bir insanda, bir fildə. O güc ki var, biz o gücün özünü görmək olmur. Ama nedir? O yayılmağa ve çoxalmağa bir istektir, bir varlıktır. Elbette bu sözümün sonunda o Arthur Schopenhauer'ın ve Nietzsche'nin sözü ki will to power, yani güce istek, güce tərəf eylem. O elbette öylədir. Niye? Çünkü güc istəyir çoxalsın. Gücün en büyük nişanəsi onu çoxalmalıdır. Ki istəyir çoxalsın. Sizin bir tümeniniz olsa o gücün bir şeyidir. Nişanelerinden biri puldur.
Biri qüdrətdir, biri siyasi qüdrətdir, biri nizami qüdrətdir, biri bilim qüdrətidir, biri tanınmışlıqdır. Bunun çox boyutları var. Güc nedir? Güc bir golf toplarına baxsanız, golf topları, golf oynayırlar. Golf topuna biraz yaxından baxsanız, böyle elə bir ki, boyutdur. Çox balaca boyutları var. Bilmədim, 200-300-dən olar. Hər nə. Siz bir topu düşünün ki, çox da saf deyil, boyutdur böyle. Yəni, əlbəttə, mesela 5 boyut, 6 boyut, 7 boyut düzəldə bilər, amma çoxlu boyutludur. Güc öyle bir topdur. Çox boyutları var. Çünkü güc özünü siyasi güc olarak şey edə bilər. Lazım deyil, pul olsun. Ama siyasətlidir ve o gücünü emal eləyə bilir. Pul kimin özünü göstərir? Pul, mal. Mesela pulludur, ama çok yakışıklı değil mesela. Çok karizmatik değil ama gücünü emal eləyir. Ki pulu azdır ama karizmatiktir. O daha çok o gücünü emal eləyə bilir. Görürsünüz ki tanınmıştır, çok tanınmıştır, meşhurdur. Ama mesela ne bileyim pulu da azdır ya bileyim siyasetten ne işlet bilmir ya ama gücünü emal eləyə bilər. Gücü emal eləmək nedir? Hemen yaymaqdır. Yani. Gücünü çoxalda bilər. Ne kadar siz özünüzü kontrol edebilirseniz, özünüze sahip olabilseniz siz güçlüsünüz. Meselelerimizde var, dini meselelerde, gayri-dini meselelerde mesela Kur'an'da, İslam'da, İslam kültüründe cihad-ı ekber öz nefsini kontrol etmektir mesela. Misal getirdim. Yani size özünüze, mesela oruçluk neye göredir İslam'da? Özünü kontrol edebilirsin. Sen eğer özünü kontrol edebilirsen, cihad-ı ekber odur. Cihad-ı ekber kılıç götürüp onu öldürmek değil. Cihad ekber öz nefsine kontrol etmektir, galip gelmektir. Siz özünüze galip gelseniz çok güçlü ve güçlüsünüz. Demek öbürünü de galip gelebilirsiniz. Ve öbürüne de yayabilirsiniz gücünüzü. Pes gücün, biz şimdi buradaki bölümde anladık ki, gücün en büyük isteği, o temayülü, eğilimi, üzü ha tərəfədir. Gücdə qalmağa, onu yaymağa. Ve bir de bir şeyler istəyir, her zaman istəyir değiştirir. Neye değiştirir? Özüne tabi eləməyə. Onu kontrol eləmək ona göre dedikdir. Yani o değiştirme gücü sizi değiştirebilir. Siz elinizi uzaldırsınız, bu qələmi götürürsünüz. Sizin beyninizin gücü uzantı yaradır. Uzantı, eliniz beyninizin uzantısıdır. O qələmi götürür. Bu gücün əlamətidir. Sonra bir de bir ağac alırsınız elinize. 2 metrelik bir ağacla bir şey değiştirirsiniz. Böyle. O ağaç da olur sizin beyninizin uzantısı. Gücünüzün uzantısı. Sonra buradan Mars'a, Mirrix'e bir makine gönderirsiniz. O makine orada belə gedir, oradan əks alır, buradan o daşı dəlir, oradan test eləyir. O makine olur sizin beyninizin ve gücünüzün uzantısı. Sizin beyninizin bir parçasıdır oradaki, o Mirrix'deki makine. Sizin gücünüzün simgəsidir orada. Çok önemlidir. Siz bir nəfərə qane edə bilsəniz ki, sizin sözünüzə baxsın, yəni siz deyən eləsin, onun beynini siz işgal edirsiniz. Onun beyni sizin beyninizin isteğini eləyir. Siz onu beynini kontrol edirsiniz. Sizin gücünüz onun beynine yayılmıştır. Güc istəyir ki, göstəriş tapsın, yayılsın, çoxalsın və kontrol eləsin. 2 nəfər sizin sözünüzə baxsa, siz olmuşsunuz 3 nəfər. Sizin beyniniz, siz buna deyirsiniz, get su gətir, ona da deyirsiniz, get yemək gətir. Bu 2 nəfəri siz 20 milyon nəfər elərsiniz. Onda deyirsiniz ki, məmləkət ki 20 milyon cavan darət, gərək 20 milyon da bəsici daşımış. Xümeyni'nin sözüdür. Bunları niye misal getirirəm? Çünkü siz 20 milyon nəfər size göre ölüme hazır olsa, öldürmeye hazır olsa, sizin gücünüzün şeyine bakın siz yani. Gücün vüs'ətine bakın burada. Yani bir adamı veya yani o düşünce gedir yayılır. Bir tane bir virüs kimin, bir xəstəlik kimin, bir virüs kimindir güc? Yayılır. Hemen istəyir yayılsın. Ona görədir ki, gücün o öz gücdə qalmaq ki, əlbəttə ki, istəyir qalsın da güc. İstəyir olsun. O ki önemlidir. Olmaq önemlidir. Olmasa ki yoktur. Ben öləndən sonra ne olacaq? Hemen. Ancak o
biri ki yoxdur, o önemlidir, o danışmırıq. O güc ki vardır, indi varlığından sonra ki varlığı vardır, varlığını anlayıbdır, güclüdür. İstəyir nəsin? Güc istəyir yayılsın. Bir ateş ki biz yaxdınız, siz bir dənə balaca qıvılcımına, bir qoy deyərlər, əski türkçədə, bir qoyuna, qoy yəni o otdan ayrılan belə çox narı bir zərrə kimin olar, ona deyərlər qoy türkçədə. Üzr istəyirəm, qoy yox, qov deyərlər. Və bir qıvılcımına, siz balaca bir yerdə bir ot yandırın, görün ot nə olar? Bir dənə böyük zəmiyi, bir dənə büyük yeri, hər yeri yaka bilər. Güc böyle bir nesnedir. Böyle bir şeyden danışırıq biz. Böyle bir fenomenandan danışırıq. Ve bu insan bunu kullanır. İnsan necə güclü ola bilər? Öbürlər özünü kontrol edəcəkdir. Birinci yalnız olsun. Sonra öbür insanları kontrol edəcəkdir. İnsan, mən burada dayandırım bu bölüm danışığımı. İnsan öz tarixində, geçən 10 min ildə, geçən 15 min ildə bizim bildiyimiz arkeoloji və yazılmamış və yazılı tarix bizə deyir ki, insan çalışmış, mədəniyyətində ərz edirəm, tuxumları, dənələri, ağaçları, otları, ələfləri və heyvanları, ki, ətrafında olan heyvanları kontrol eləsin. Onları neyəsə əhliləşdirsin, gücünü onlara yaysın. İnsan ki, qaçırdı, minir atın üstüne, atı kullanır. Biraz önce ne dedik? O at olur bunun beyninin uzantısı, gücünün uzantısı. Sonra iki tane at bağlıyor, kalıs gelir, bunu savaşçılara götürür. Ondan sonra getirir, bilirsiniz ki makineler düzeldir, uçaklar, savaş uçakları ve biraz önce dedik, o Mars'a enir bunun makinesi. O da bunun gücünün uzantısıdır. İnsan medeniyeti gösterir bize, arkeolojisi, yazılmamış ve yazılı tarih. İnsan mədəniyyəti də bizə göstərir və öyrətir bizə ki, insan toxumları, nə deyirlər, nəbatatı kontrol edibdir. Onları değiştirib və kontrol edibdir. Yayıb öz gücünü onlara. Sonra heyvanları və əlbəttə ki, insanları kontrol etməyə və dəyişdirməyə əl atıbdır. Və insanları əhliləşdirməyə çalışır. İnsanlığın eliti və güclüləri və ağıllıları bütün millətləri, sürü millətləri, milyon, milyard insanları geçen 10 min ildə, geçen 15 min ildə kontrol eləməyə çalışmışlar və orada millət yaradırlar, millətə ad qoyurlar bir coğrafiyada və öz gücünü də yayırlar. Bəzən bir adamın, bəzən bir qrup insanların gücüdür ki, böyle yayılır. Baxırıq, görürük, məsələn, Lenin kimin, Stalin kimin, Mao kimin, ne bileyim, böyük düşünür adamlar, böyük nizami, siyasi adamlar öz güclərini yayıblar. Ərz elədim, necə ki, heyvanları əhliləşdiriblər, indi də o gücü yaymağa çalışırlar, insanları əhliləşdirsinlər və gücünün uzantısı yapsınlar. Onları kontrol eləsinlər, onları özləri dedikləri kimin eləsinlər. Hər şeydə kullanırlar bunu etməyə və biz gücü böyle çalışdıq ki, tərif edək. Gücün özünün çox da bəlirli tərifi yoxdur. Çalışdıq o boyutlarını anlataq. Buyurun. Çok sağ olun, teşekkür ederim. Ahir sözünü ben bunu üstünde danışacağım. Ahirde buyurdunuz. Fəlsəfədə və məntiqdə o zaman istəyəcək bir qavramı, bir sözü, bir məhkumu açıqlayarlar. Çox beyindədir, eşikdə deyil əslində. Onu birləşdir, tərif edin. Yəni onu anlatın, o nədir? Nədən danışırsınız? Və deyir ki, əgər bir kəlməni özü ilə tərif eləmək olmaz. Yəni bir güc nədir? Gücdən ibarətdir. Həman oldu. Nə oldu? Yəni bunu da qəbul eləmirlər fəlsəfədə. Deyirlər, yox, gərək məsələn, güc nədir? Ya gücü tərif eləyin. Gücü tərif eləmək, yəni anlatın. Gücü anlatın bizə ki, görək gücdən mənzurunuz nədir, düşüncəz nədir? Bunu gərək bir ayrı sözlərlə anlatasan ki, güc nə demək? Mən bunu düşünürdüm Oğuz bəy danışandan buradan ki, Oğuz bəy çalışdı gücün müməssilləri ilə, yəni o şeylər ki, biz gücü onda fərz edirik, onlarla gücü görsəsin ki, güc nədir? Amma tərifinə gəlmədi. Və sonunda dedi ki, güc tərif olmur. Ya tərifi yoxdur. Təfədə bunu qəbul eləmək olmaz. Çünki bu qavramdır, bunun tərifi olmalıdır.
Yəni buna biz heç olmasa biz buna bir tərif yazmalıyıq. Dedim dostlar, çünki biz bunu indi elə burada danışırıq. Görürsünüz ki, əvvəldə dostum 2 dənə bəhsdir, hangisini gələk, buradan gəlirik. Onun üçün məsələn biz bunu keçsəydik, əgər şərq fəlsəfələrində, şərq fəlsəfəsi deyəndə mən müsəlmanlardan danışmıram. Mən şiə, sünnilərin məzhəblərində, ya şiələrin məzhəblərində danışmıram. Çində də var, Japonda da var, Korədə də var, nə bilim, hamısında, yəni o bölgədə yaşayan millətlərin hamısı mümkündür ki, bu gücü tərif eləyiblər. Ərz edilmiş məsələ. Amma ya məsələn Qərbidə, Batı dünyası deyəndə çox Məsihiyyəti nəzərə alınır. Məsihiyyət dünyası. Ola bilər Rus olsun, ola bilər ki, Amerika olsun, Kanada olsun, İngilistan olsun, Fransa olsun. Bunlarda da yenə tərif olub həttəmən güc. Onun da əsasında, çünki bir aydın ondan anlayışları var. Salam aleyküm, aleyküm salam, əziz dostum, xoş gördük. Ondan, o güc nədir? Ondan bir anlamları var beyində. Onu daha çox ələ gətirmək üçün daha çox güc qoyurlar. Daha çox çalışırlar. Daha çox zəhmət çəkirlər ki, o güclənsinlər. Yəni bu o fəlsəfədən çıxır. Yəni bir aydın düşüncələri var. Güc nədir? O güc də o qədər önəmlidir ki, tamam imkanatların əllərində olan imkanlar siz saydıqlarınızdır. Əqildir, əl gücüdür, maşın gücüdür, toplum gücüdür, insanların gücüdür, heyvanların gücüdür, yerin gücüdür, günün gücüdür, yer çəkicinin gücüdür, ay çəkicinin gücüdür, kəhkəçanın gücüdür. Bunların hamısından çalışırlar ki, fayda götürsünlər güclənmək üçün, özlərinin güclənmək üçün. Bu yolda da özlərinə bir sədhəd qoymurlar. Yəni deyərlər ki, burada dayanaq, burada əxlaq gəlir, dayansın, ya fəlsəfə gəlsin, ya din gəlsin, burada dayansın, yoxdur. Yəni, ya imkanlıq deyə, məsələn, göylü istəyir ki, güclənsin, gedir, bomba atomu vurur, baxdır, vurur. Dünyada birinci dəfə bomba atomu salıbdır. Ya bəzi yerdə Kanadada, orada, burada gəliblər, torpaqları işğal edəndə mənisilik gətiriblər, bəba gətiriblər, cüzam gətiriblər, salıblar bunların canına adamlar gücü ələ gətirmək üçün. Güc torpağın özü ola bilir. Amma indi mən istəyirəm ki, bir tərif verək, Oğuz bəy. Bu günləri cənabınızla mən burada əl-ələ verək, dostlarımızdan da indi azdan çoxdan gəlirlər, gedirlər, lütf edirlər. Biz bunlarla əl-ələ verək, gücə bir tərif verək ki, bizim Güney Azərbaycanda millətimiz gücü istər-istəməzə qərar versin. Onu ələ gətirib getirməməyə qərar versin. Çünki əgər biz ondan gücdən bir tərif verə bilməsək, insanlar nədən biz danışırıq deyəcəklər? Ya nədən məsələn bunun yolunda zəhmət çəkək? Bunun yolunda azar, əziyyət çəkək, tətilliğə dözək, zora dözək, savaşa girək, savaşdırlar bizlə. Niyə məsələn təslim olmayaq ki, bir dəfə gəlsinlər, alsınlar, aparsınlar? Tamam, biz niyə savaşaq ki? Bu güc nədir ki? Bunu da məncə gücü tərif eləməliyik. Siz cənabınızın mən fərmayişlərinizə baxanda gördüm ki, gücdən bir indi ərəbcəsini işləsək, qudrət anlamında işlətdiniz. Yenə də elə həman mənada, yəni güclə qudrət aynı gəlir. Acaba güc bir bacarıq mıdır? Bacarıq mıdır? Evet, odur. Onu dedim mi? O değişikliğe, o bir şeyi değiştirmeye ve uzantı yaratmaya, onu yaymaya bir başarıdır. O başarı da o tərif olunmur. Niye? Çünkü o kadar tərifi var. Felsefede bir şeyin çok tərifi olsa tərifi yoktur. O da biz üçün insani gücdən, həyatda orqanizmin gücündən danışırıq. Günəşin, ayın, qalaksin gücündən danışmırıq. Çünki onu danışanda o da danışırıq. İradədən danışırıq da, yəni iradə əsasında gücdən danışırıq. Yox, iradə üzərində deyil. Məsələ budur ki, iradə üzərində deyil. Problem budur.
Çünkü irade diye bir şeyi kabul etmirik biz. Ya, bu problemler çoxdur. Problem budur ki, iradəyə qəbul etmirik. Problem budur ki, güc o orqanizmin tam özüdür, tam onun o zatındadır. Ki o istəyir yaşamda qalsın və gücünü yaysın o varlığın. Bunu bir sellullu da orqanizmi də belədir, 100 sellullu da milyar sellullu. Onda bacarıq, onda gəl biz tərif verək. O başarıqlıq ki, mesela bir qurdaq həyatda qala bilir və hərəkət eləyir bir şey yeməyə, yəni büyümeye, o gücə istektir. O sonunda ben o biri filosofların görüşlerini güc barəsində deyəcəyəm, onların təriflərini. Bizim də tərifimiz budur ki, dedim və siz bacarıq sözünü gətirəndə sözə girdim, dedim ki, onu dedim. O da budur ki, gücə hərəkət, Nietzsche'nin sözü və ya Schopenhauer. Will to power, yani will orada irade hemen istektir. Güce tərəf hərəkət etmək. O oturup mesela düşünüp istek değil. O istek sizin özünüzə bir uşaq ki nefes başlayır çəkəyə qarnından çıxandan sonra. O istek oturup düşünmür ki ben nefes çekeyim. Bir süt emir anasının döşünden o irade eləmir ki öyle bir şey yoktur. O güc elə oradadır ki istəyir güclənsin. İstəyir sütü içsin ki güclənsin. Ve sonra istəyir yesin ki güclənsin. Sonra axırı gəlir oraya yetişir ki biraz önce dedim. Eləyə bilir gücünü milyonlara uzatsın ve yayabilsin. O güc o irade değil. Çünkü irade diye bir şeye kabul etmirik. O özü başka bir bəhsidir. Şimdi ben bunu belə tərif eləməyə çalışırdım. Güc bir bacarıqdır. Bu bacarıq onu kabul ettim. Evet. Öyle. Onu öyle. Bir bacarıqdır. Bu bacarıq bəzən bizim, yəni insan olaraq, indi bunu geçən bəhslərdə Cənab-ı çox gözəl açıqladınız. Biz adın qoyuruq iradə ya biz adın qoyuruq. Bu mücərrəd mənaları biz o birislərə nisbət veririk. Yoxsa onlarda bu iradə ki biz deyirik o deyil. Amma məsələn bir dənə toxumu siz əkirsiniz, bunda fəlsəfədə istedadı vardır. Yəni potansiyel. Bunu beceri. O becarı var onun içinde. Yani onu əksəz, şərait münasib olsa, qış dalıya qayıtmasa, buzluq düşməsə, o cücərəcəkdir. O cücərəcək və gedəcəkdir, yekələcəkdir, boyatacaqdır. O məsələn, 1 girəmlik, 2 girəmlik toxumdan, yarım girəmlik toxumdan, nə bilim, 1 milyon toxumdan o şeydən bir böyük bir vücuda gələcəkdir. Bir böyük çinar olacaqdır, girdəkan ağacı olacaqdır. Ya da ki, məsələn, bir insan olacaq. Ondan sonra da minlər toxum düzəldədikçə həndəvərə yayılacaqdır. Onu düzəltmir ki, biz siyah. Onu düzəldir ki, özün təksir eləyər. Bütün o həndəvərə yayılacaq. O bir dənə. Olacaq milyon dənə toxum sonunda. O cür. Yəni, bu, mən çalışıram ki, bəlkə eləyə bilən biraz bir yazılı şey verəm, tərif verəm. Məncə bir bacarıqdır. Yayılmağa və qalmağa və yayılmağa bacarıq yox, becerini o nesneye biz güc deyirik. İndi bu, o birisi bir şeyləri özünün altına almaq üçün, özünün ya kontrolü eləmək üçün, kontrol ətki buraxmaq üçün o birisilərə deyək. O ətkidən mənfəət almaq üçün. Yəni, ətki buraxa ki, o ətkidən mənfəət ala, özünə qazana, bir şey qazanmaq üçün. Bəli, güc belə bir şeydir. Yəni, bir bacarıqdır. Bu bacarıq təksirlolidə var. Yəni, biz istəyək, istəməyək. Ona adını qoyaq, iradə qoymayaq. O, özü bir hərəkətə geçir. Məsələn, yap belə sadəsini deşək, bir də xanımla ağa yaxınlaşırlar. Buradan bir toxum olur. Bunlar gedirlər bir-birlərinə. Biz istəyək, istəməyək. Onlar gedir. O gedir və o bir-biri ilə təmasıza girəndən sonra, bir-birinə yapışandan sonra bir insana çevrilir. Zaman içində. Galipdir. Çox əcib bir vəziyyətə gəlir. Yəni, dırnaq olur bir yerdə sümük olur, kəmik olur, bir yerdə tük olur, bir yerdə göz olur, gözün müxtəlif şeyləri olur, görür, bir yerdə dəri olur, bir yerdə, nə bilim, formlar alır.
rəbb olur, damar olur, qəlb olur. Bu da hərəsinə də bir funksiyon verir yəni. Bunların hamısı bir, indi buna iradə deyək deməyək. O mühüm deyil. Adını nə qoyuruq? Bir təsir qoyub, bir bacarıqdır. Onda bir bacarıqdır onun içində. Bu bacarıq, bu becəri özü bir şeydir. Eləyə bilir özündən eşiqəçilərə, özündən qıraqdakılara etki buraxa və bu etki müsbət ya mənfi fərq eləməz. Müsbət mənfi diye bir şey yoktu bu sahte. O əgər bir şeyləri aradan aparırsa, o öz mənfəəti üçün onları aradan aparır. Biz onu müsbət mənfi görürük bəzən müsbət görürük. Əgər bir şeyi çoxaldırsa, məsələn özünün dedik dənələrini çoxaldır, hər yerə yayır. Məsələn o da yenə bir etkidir, müsbətdir onun baxışından, çünki onun nəsli, onun canı çoxalır ya onun mənfəəti çoxalır. Mən belə bir tərif çalışdırdım ortaya qoyam ki, güc bir bacarıqdır ki, özündən dışarıda olan varlıqlara, tüm varlıqların üstündə müsbət ya mənfi bizim baxışımızdan etki buraxır. Etkiliyə və onları kontrol eləməyə və gücünü və onlardan mənfəət ala. Beləsi deyim. Onlardan mənfəət ala. Daha məncə o kontroldan yaxşı budur ki, mənfəət məsələsi var orada. Qazanc məsələsi. Çox önəmlidir. O biraz öncə dedim ya, gücün uzantısı acayip önəmlidir. Siz özünüzdən kopya eləyirsiniz bir dənə, iki dənə. Öyle o ağaç kimin ki, bir dənə tuxumu siz əkəndən sonra, bir 1000 ildən sonra gəlsəniz neçə milyon dənə o ağaçdan vardır. İnsan da bir düşüncəni yaradır, o düşüncəni öbürünə virüs kimindir. Gücün bir tarifi eyni virüsdür. Onu öbürünü de o virüsü verir öbürünün beynine. O da diyor, ha bu yaxşıydı yazdı. O da verir öbürüne, ya radyosu olur, televizyonu olur, sosyal medyası olur, milyon dolar pul koyur. Bir tane düşünce ki ilzamen şey, ama beceriliği var onu yaymağa ve uzantı yaratır. İndi mən bu tərifin davamında Oğuz bəy bunu görürəm. Yəni tərifin davam verirəm. Tərifin davamında budur ki, bu güc qarşı güclərlə qarşı-qarşıya duranda əgər gücün itirirsə, mənfəətin əldən verirsə, yoxa tərəf gedir. Əgər isə qarşı tərəfi eləyə bilər, etkisin buraxa, onu özünə təslim ala, ondan qazanc götürə, qarşı tərəfi yoxa tərəfi apara bilər, ya öz içində, öz mənafeyində onu müdiriyyət edər, saxlar. Güc belə bir şey. Yəni mən indi bu tərif, məncə belə bir tərif eləsək, daha... Tərif var da, biz bu tərifi tükrar elədik burada. Bəli. Yox da, indi artırdıq da, yəni ki, başqalarının... Fəlsəfi olaraq olunmuş. Mən 4-5 dənə filosofun da təriflərini deyəcəyəm ki, bizim tərifimiz də onların biridir. Yəni biz əsla bir yerə yetişmişik fəlsəfədə güc tərifində ki, düzdür ki, tərifləri deyirik, amma axırda deyirik ki, bəs nədir? Məsələ bir şeydir. Yəni ki, tərif eləyə bilmirik. Ancaq hər halda güc, ərz elədim, siz düşünün ki, dünyada siz dediniz yaxşı, pis, iyi, kötü diye bir şey ki yoktu. Siz mesela dünyada en çok tanınan şey Coca-Cola'dır. Yani siz en ucgar insan yaşayan yere gedəsiniz, en ucgar yere ve en New York'un da mesela Times Square'ına gedəsiniz, Coca-Cola ikisinde de vardır. Bu Coca-Cola'nın yaxşı olduğuna, kötü olduğuna əslən danışmır. Əslən o barədə danışmır. Önemli değil aslında. Önemli budur ki, bu bir virüs kimin yayılmış. Düşünce de öyledir. Mesela komünizm bir düşüncedir. Sosyalizm bir düşüncedir. O da bir virüs kimin beyinlerde yayılır. Dini düşünceler de aynıdır. Düşünce zaten böyledir. Güc zaten böyledir. Gücün en çok istediği şey yayılmaktır. Uzantı yaratmaktır özünden. Uzantı ərz elədim. Mars'da olan makine ki, orada indi buradan dəbəşdirirsən o gedir qabağa, o da sizin gücünüzün uzantısıdır. Bir ağacı götürüb bir ağacla ağaçdan meyvəni vurursunuz, o çalgı ilə çalırsınız. O da sizin qolunuzun, beyninizin uzantısıdır. Bir adam sizin düşüncənizi
edəndə o da sizin beyninizin gücünüzün uzantısıdır. Milyon adam sizin sözünüzü təyid eləyəndə və sizə görə ölümə gedəndə, minlərin üstünə gedəndə, savaşa gedəndə, ölümə gedəndə, öldürməyə gedəndə o sizin gücünüzün uzantısıdır. Buyurun. Bəli. İndi məncə biz tərifə yetişirik, yavaş-yavaş yetişəcəyik. Yəni bu günləri biz burada bir tərif verə bilərik gücdən. Ki, güc nədir? Əgər şey eləsəz, siz buyurun filosoflardan olan mefhumu gücü. Əlbəttə ki, tərif eləyəcəyik. Əlbəttə ki, tərif elədik. Gücün çox əcaib, qəraib bir tərifləri yoxdur. Güc uzantıya, yayılmağa, kontrol etməyə, dəyişdirməyə. Dəyişdirmək neyi dəyişdirirsən? Özünü kontrol etməyə. Məsələn, bir daşı götürürsən, təqribən deyəlim ki, məsələn, 100.000 il öncə, 100.000 il azdır, üzr istəyirəm. Məsələn, nə bilim, 1 milyon il öncə. Siz daşı götürürsünüz, oturursunuz bir yerdə, o daşı öbürü daşla qırağını vurub sındırırsınız ki, daş iti olsun ki, onu kullanasınız bir dənə meyvəni, ya bir dənə əti, ya bir dərini kəsməyə. İnsanın birinci cihazı, İngilizce olur tool, birinci cihazı, birinci vəsilə ki, düzəldib budur. Bir daşı sındırıb, o daşı qırağını iti eləyib ki, əti dəridən ayırsın və ya əti kəssin və ya bir dənə meyvəni kəssin. Ya bir ağacı qırmış, onu qısatmış. Ya bir ağacın qırağını kəsmiş bir yerə girsin. Onu dəyişdirmiş özünə görə. O gücdür. Gücü böyle tərif edir. Dəyişdirməyə, kontrol etməyə, yayılmağa, uzantı yaratmağa, bunların hamısı əslində aynı sözdür. Beceri, təmayül. Çünki gücün təmayülü bir şeyədir, yayılmağadır. Virüs kimi. Virüs da bir gücdür. Yəni. Virüs düşüncə virusu, din virusu. Mesela biri gelir deyir filan şey Allah'tır. Mesela Hindistan'da gelir deyir ki mesela bu fil Allah'tır, bu siçan Allah'tır filan. Onu getirir yayır o birisine. Onun arkasına pul gücünü koyur. Medya gücünü koyur. Bakırız görürsünüz ki mesela milyonlar adam mesela filan Allah'ı tapıplar, ona tapırlar. Ona ibadet edirlər. Bu da elə həmən gücdür. Siz birini özünüze inandırabilseniz, o sizin düşüncenizi yayabilse, siz iki olmuşsunuz. Siz güclüsünüz. Hər halda, indi biz gücü bir türlü tərif eləməyə çalışdıq. Ancaq Əflatun deyir ki, mən ərəbcəsində deyirəm də bunun qudrət. Hər nə desəniz deyəcəyik. Məsələ budur ki, bunu anlamaq lazımdır. Bunu fəlsəfi olaraq istəyirik görək nədir bu, bunun boyutları nədir? Əflatuna görə güc daha çox ədalətdə və əxlaqdadır. Daha çox ərdəmdədir. Əflatuna görə hər kəs çox ədalətlidir, güclüdür. Yaxçıdır. O yani onun yaxçılığına baxır. Və ərdəmlidir, əxlaqlıdır. Əflatun bunlara baxır sosietədə. Biraz öncə arz elədik, biz gücdən danışanda insandan danışırıq əslində. Məsələn, pişiyin gücündən danışırıq. Biz mecburuq sonunda gəlir insanın və sosietədə, toplumdakı gücdən danışırıq da istəsək. Yəni haraya getsək, hətta biraz siz öncə Azərbaycan misal gətirdiniz. Biz hər halda istəyirik ki, danışaq, bizim mənzurumuz budur. Yoxsa istəsəniz heyvanların gücündən danışarıq. Ya bir dənə maşının ki, neçə beygirdir, məsələn, bu 150 beygir mənim maşınımdır, o birisiydi, o mənim ki, 200 beygirdir. Horsepower deyirlər ya, əsli buxar. Onlara danışmırıq da, biz istəyirik sosietədə. Əflatun da bunu deyir. Əflatun da deyir sosietədə, toplumda güc ədalətdir. Ədaləti yaymaq gücdür, ədalətdir, əxlaqdır. Ərdəmdir, bunlardır. Amma Ərəstu əslində buna biraz değişik baxır. Ərəstu deyir ki, daha çox otoritədədir güc. Daha çox otoritəni yaymaqdadır, liderşipdədir, öndərlikdədir, devlətçilikdədir, bunu kontrol etməkdədir bu milləti. Bu ədaləti yaymaq, ədaləti elə boşu-boşuna millətə deyə bilmərik. Adil olsan da, adil olsan da, olmaz böyle. Gərək bir otoriter, bir güc ola bunun başında və gücü o tərəfdən baxır, devlət tərəfindən baxır. Otorite tərəfindən baxır. Yəni, Əflatunun həmən qarşıdır, baxır məsələ. İndi biz o qədimi filosoflardan ki, tanıyırsınız, onları dedik, Əflatun, Ərəstu.
lap belə yaxın filosoflardan danışaq. Məsələn, Machiavelli ki, əslində gücü tərif eləmiş bizə modern zamanımızda. Modern siyasi fəlsəfədə gücü tərif eləmiş. Yəni, gətirib tökmüş modern ədəbiyyata Machiavelli. Machiavelliyə görə eləcənə də Ərəstuya yaxın kontrolda görür gücü. Nə qədər ki, mən də elə onu deyirəm. Biz də buna vaqifik. Mən də buna qaniyəm. Mən Machiavellinin yaxlaşımına qaniyəm. Ki, güc bir şeyi kontrol eləməkdir. Yəni, atdır. Çöllərdə, kövşənlərdə qaçır. Tutmaq olmur onu. Sen onu bir türlü tutsan, tuzağa salırsan, ona gem vurursan, yeher vurursan, ne bileyim, cilo vurursan, onu kontrol edirsən, o sənin gücün olur sabah. Sen bir yerde gedəsən, yağmalayasan, ya qaçasan, ya tez yetişəsən, o sənin gücünün uzantısı olur. Atın beyni sənin beyninin uzantısı olur. Kontrol edirsən atı. Atı değiştirirsən, özün onun adını qoyursan, əhliləşdirirsən. Atdan sen sabah tanca geçeceksin. Tancı olur sənin uzantısı. Uçaq olur sənin uzantı. Machiavelli böyle baxır məsələyə. Güc əslində kontrol etməyə istekdir, kontrol etməyə hərəkət etməkdir. Ona təmayüldir. Düz deyir bizə görə. Bir şeyi manipület etməkdir. Machiavelli deyir. Gene de aynı şey biraz önce dedim, o değiştirmektir. Siz bir ağacı değiştirirsiniz, onu ox edirsiniz, atırsınız düşmana tərəf. Onu manipület etmek. O şey, manipüle etmek, yani ondan istifade etmek. Kötü bir anlamı yoktu manipülenin. Manipüle etmek yani bir tane yuvarlak taşı ne bileyim qımtalı eləyib ondan bir heyvanın başını kəsmək, bir heyvanın ətini kəsmək, bölmək filan. Və ya onu bir heyvana atmaq, ne bileyim əski oxlara baxsanız başında çox iti şeyler var. Daşlar bağlayıblar, sonu bağlayıblar ağaca. Mesela ne bileyim 10 bin il önceki oxlar ki, qurtulub qalıb arkeolojide. Ben gedib görmüşəm bunların üzərində. Onu manipüle eləyir o daşı. O ağacı manipüle eləyir. O atı da manipüle eləyir. O maddəni də, demiri də manipüle eləyir, gətirir, tancı düzəldir, uçağı düzəldir. Bəs Machiavelliyə görə kontroldur, bir şeyin manipülasyonudur. Bir de baskıdır, fişar, zordur, gücdür. Yani acımasız fişardır ve zor demektir yani. Machiavelliyə göre sen kudretli, übühətli, güclü olmasın, sen sözüne bakmazlar. Sen əzib geçməsən, sen güc değilsen Machiavelli deyir. Sen nizam yaratabilməsən, sistem yaratabilməsən, düzü əzə bilməsən, sen güc değilsin. Ged otur bir yerde irfandan, Allah'tan ne bileyim, o biri dünyadan danış. Bu dünyada istəyirsən Machiavelli deyəcək, güclü olasan, biraz da böyle acımasız olasan. Machiavelli'nin baxışını ərz elədim ki, bizim görüşümüz daha yaxındır ona. İstəsəniz devam edeyim, 3 tane ayrı filosof və ya John Locke'a göre, geldik Amerika'ya tərəf, İtalya'da haralıydı, İtalyalı Machiavelli. Geldik Amerika'ya taraf, bu tarafa, batıya taraf, daha batıya. John Locke mesela düşünür ki, elbette John Locke daha farklıdır Rousseau'dan. Jean-Jacques Rousseau da ki Fransalıdır bilirsiniz. O biraz değişik düşünür. Bunlar daha çok değiller, tamam bu gücü gətirək, bunu qanuniləşdirək, bunu meşruiləşdirək. Bu güc ki bu sosietede var, bir tane təbəqi əşraf var, güclüdülər, silahları da var, beyni de ağıllıdır, ne bileyim elitdir da. O benden yaxşı düşünür, onun zamanı var düşünsün, mənim zamanım yoxdur. Mən gəlirəm işləyəm. Ama o işləmir, o əyandır, əşraftır, güclüdür. Locke zamanı da böylədir, Rousseau zamanı böylədir. Elitlər, şahzadələr, ağazadələr, heç bilmirlər iş nədir. Hər zaman zamanı var səni manipüle eləsin. Zamanı var səni kontrol eləsin. Zamanı var öz düşüncələrini sənə injekt eləsin. Rousseau da mütəqiddir. Əlbəttə bu kəlmə onun beynindən çıxılar. Mən fikir edirəm. Social contract. Mən fikir edirəm onun beynindən çıxılar. Əgər yadımdan çıxsa. Yox. Şeydən çıxıb. Rousseau'dan deyil. Fransa'dan çıxıbdı birinci dəfə. Belə Rousseau, Jean-Jacques Rousseau'dur da. Jean-Jacques Rousseau deyil. Qərarda ictimai social contract o yazır. Tamam. Olabilir. Ancaq mənim yazılarım, mənim danışıqlarım bu barədə olubdur. Yəni deyir ki, tamam, gəlin bu gücü bir qərardadır eləyək. Mesela əkinçilərlə yer sahiblərinin arasında sırf deyirdilər də orada. Bizdə nə deyirlər? Rəiyyət. Gəlin rəiyyət xanların arasında, ne bileyim mülkdarlar, gəlin bir anlaşma qoyaq. Gəlin bir o social contract, gəlin o gücünü biraz
nə deyirlər, məşruiyyət verək ona, qanuniyyət. Öyle olmaz ki, elə yəni gəlsin, istədiyi zaman bizi satsın öbürü malikə, elə malı ilə, heyvanı ilə, Azərbaycanda da bu cür olub da, elə rəiyyəti ilə satdıq, 10 qətə kəndi satdıq sənə, filan hacağa satdıq, filan hacağaya. Deyir, bunu yerinə gətirək, məsələn, deyək ki, hə, sən bunu eləyə bilməzsən, sən bizim uşaqlarımızı işlədə bilməzsən, sən bizim qızlarımızı ala bilməzsən, sən bu işləri görə bilməz. Yəni, biraz kontrolda, yetin ki, qiyamlar qalxır, gedir, öldürürlər bu şeyləri, bu xanları. Bu əşrafı rəy. Elə hər zaman hisslənəndə bir problem olanda gedirlər, onları öldürürlər. Ona görə əslində bu idea o Bişrin tərəfindən çıxıb. Fikr eləməyin ki, sosial kontrakt, qərardad ictimaiyyədə nədir bu şeylər? Məsələn, kasıbların, bədbəxtlərin arasından çıxıb. Bədbəxtin beynində zaman yoxdur ki, bunları gəlişdirsin. Elə o da əşrafın içindən çıxıbdır. Və ya orta klasın. Normalda orta klasın içindən çıxar. Bu da giriz olarak arz ederim ki normalde düşünürler bu ideyaların hamısı orta klasın ve yukarı klasın içinden çıkar. Yani ben Oğuz Bey burada da bir parantez atım. İcazə edin. Mənim nəzərimə gəlir ki, insanlar toplumda yaşayanda onlar ki gücün altında əzilirlər. O yəni güclərin deyək, gücünün altında əzilirlər. Onlar normalda bu gücdən qurtarmaq üçün bir yol axtarır. Rəsmi, qeyri-rəsmi. Bu o zaman ki o şeydən çıxa, o toplumdan ya çıxa, güllənə çıxa eşiyə, onu bir nəfər orta ya high class-dən ya orta class ya high class-dən birisi onu nəzəriyyə kimi ortaya yaza bilir. Çünki onun savadı var, kitab onun fikri qalır. Onlar ki onu birinci dəfə mətrəh ediblər, ortaya atıblar, onların savadı yoxdur yazarlar, onlar tarixdə qalmırlar. Amma bunlar ki üst təbəqədədir, pulu vardı, eləyə bilir ki, gəlsin, yazsın, saxlasın. Məncə fikirlər o cür tapılır. Yəni, insanların təcrübəsindən çıxır. Yoxsa o adam oturub onu işləmir, hardan bilir ki, məsələn, belə bir şey. Çünki onun o təriqəsi var, hardan bilir ki, orta klas fərqlidir. Orta klas ortadadır. Hər zaman qorxusu var ki, aşağı klasa ensin və istəyi var ki, yuxarı klasa geçsin. Təqribən biz gətiririk geçmiş, nə bilim, 2000 ildə, 3000 ildə. Bütün filosofları, düşünürləri, ixtira eləyənləri, yazanları, yəni elit də, bu camianın elitini, militari elitini, iqtisadi elitini, siyasi elitini. Bir dənə bir şeyə qoyuruq, bir saniyə. Bir dənə bir şeyə qoyuruq, bir yerdə, nə deyirlər, qoyuruq. Bu hansı təbəqədədir? Yuxarı təbəqədədir ki, heç işləmir, heç bilmir işləmək nədir, həmişə nazı nemətdədir, orta klassdadır, aşağı klassdadır. Bir diagrama, istəyirəm o diagram sözünü. Təqribən hamısı, təqribən. Məsələn, Arthur Schopenhauer kimi çox zəngin ailədən gəlmiş filosoflarımız vardır. Ya məsələn, necə bəziləri var ki, Bill Clinton kimi çox kasıb, dədəsiz bir ailədə böyüyüb, məsələn. O da var. Yəni, amma təqribən hamısı orta klassdandır. Təqribən hamısı. Öyle yazarlar deyən eliti, camianın eliti. Və istisnalar var, istisnalar da ona görədir ki, elə bu belə səpələnir. Amma çoxu, əksəriyyəti ortadan. Və onu demək istəyirəm ki, axırda belə bu orta klasın yuxarıda olanları, onlar ki bilirdilər, bir şey bilirlər. Vaxtı siz bilirsiniz, bir şeyi bilirsiniz və ona bütünlüklə vaqifsiniz Səfəli bəy, siz elitsiniz, siz yuxarı təbəqədəsiniz. Elit fəqət pullu deyil, o bilgi də elitdir. Siz əgər bilirsiniz ki, nəyi bilirsiniz, siz əgər bütün bildiklərinizi bilirsiniz və bunlara elmi olaraq yaxlaşırsınız və bilimə tərəf yönəlirsiniz, siz yuxarı təbəqədəsiniz. Siz əgər hətta bilmədiyiniz bir şeyi bilirsiniz ki, nələri bilmirsiniz, siz özünüz də gənə də bu yoldasınız. Amma o fəqir təbəqə, fəqir fəqət mali olaraq fəqir deyil ki, beyinsel olarak da fəqirdir. Yemək də az yeyir, beyni də fəqirdir. Beyni də yaxşı işləmir. O, İnsaf Əlibəy, heç bilmir ki, nəyi bilmir. Heç o bilmir ki, nəyi bilir və nəyi bilmir. Ona görə o təbəqədən, o cür insanlardan, o topluluklardan, yəni bir ip deyil ki, mən anlatmağa çalışayım. Burada dayandırdıq bəhsi, ayrı şey danışırıq. Bir dənə ip düşünün ki, ipin o başında olanlar iləridilər. Nə bilim, Amerika kimi, bəzi ölkələr kimi ərz elədim. Mirrixə qədər bunun gücü uzanmış, qüdrəti uzanmış. Yer kürəsində
istədiyi uqyanusda istədiyi gəmiləri hazırdır, istədiyi millətləri yox etməyə coğrafiyalar. Bu qədər güclüdür. Teknolojide, elmdə, hər şeydə. Çox güclü. Ondan sonra Fransası da var, Çin'i de var. Yəni siz orada bir ip var da gəlir, nə deyirlər, pişrəftəci, pəsrəftəci. Öndə olmaq, geridə olmaq. Amma bu millətlər ki, biz deyirik, bəs geridə qalıblar, məsələn, Güney Azərbaycan millət onlardan biridir dünyada. O ipin bir parçası deyil. Orada qopuqluq. Ben bunu anlatmaya çalışıram. Bu, əlbəttə deyirəm, ayrı şey danışırıq. Ki, Güney Azərbaycan milləti və genəldəki o bölgədəki elə Fars milləti də öylədir, Kürt milləti də öylədir. Burada da o cür deyil ki, bu əqətmandadır, gəridə qalmış, gəri qalmış millətdir. Məsələ budur ki, bu bilmir nədən gəri qalıbdır bu milləti deyib danışasın. Bu millət... Yine de ben bunu, Oğuz Bey, yine de bunu ile kabul edemem. O bilmir, nəyi bilmir. Çünki ilim dünyası, bilim dünyası o qədər gəlişmiş batıda. Batı deyəndə mən mənzur fəqət qərbi demirəm, yəni bu teknoloji dünyasında. O qədər qopuqluq var burada, burada söküklük var. Yəni Əfqanistanda yaşayan Həzarələr, nə bilim, Pəştunlar, Taciklər, Türkmen şeylər, Özbəklər və az Güney Azərbaycandakı Türklər əslən o qədər qopuqluq var ki, oradakı millətinə o eliti ki, ərz elədim Marsa, Mirrixa makina göndərir, oranın toprağını test eləyir, göndərir buraya. Yəni burada öyle deyil ki, bu geridə qalmış, o öndə qalmış. Əslən elə bir ki, ayrı bir mövcuddur bu. Əslən bunun sabahdan axşama bunun bütün müqəddəratını, yaxşı işlərini Allaha bırakmış və axirətə. Bütün kötü işlərində məsuliyyətini vermiş şeytana rahatdır bu. Yəni qopuqluq var burada. Bu iki dənə aynı insan deyil. Bu fərqli deyil ki, bu ölü. Ölü kimin bir şeydir. Bu gözləyir, ölüsün, geçsin orada cənnətə, buna hurilər, buna ne bileyim nurilər, baldan, sütdən, meyvədən zatdan versinlər. Yəni bu buraya göre yaşamır. Bunun ağzı açılanda bu Müslümanın, bu insanın ya yalan danışır ya da ki ibadət edir. İki dənə ayrı işi var bunun. Bu dünyada başka işi yoktur. Ya yalan danışır, yani ağzından ve bedeninden, beyninden ya yalan çıxır ya da ki ibadət edir Allah'ına, namazlarda yalvarır. Mesela arz elədim, mən biraz fərqli düşünürəm. Social contract ki biz deyirik, bu yəni gücü kontrol eləmək. Bu elitin və orta klasın içindən çıxıb. O fəqir ki aşağıdadır, o əzilmiş. Əzilmiş heç bilmir ki nə yaşayır, heç bilmir ki nəyə yaşayır. Heç bir şey Dəqiqən tərsini düşünürəm. Dəqiqən tərsini düşünürəm. O da budur ki, məsələn biz öz bölgələrimizdə, yəni şərqidə baxsaq, həmişə şahların bir dəlgəkdən, təlkəkdən zaddan varlar idi ki, onlar gəlsinlər, toplumun aşağı təbəqəsində nə geçir, onu gəlsinlər desinlər. Normalda onlar ki, aşağıda, məsələn, əkinçilər. Siz məsələn, birinci dəfə əkinçilər, məsələn, Marx gəlibdi, o fikri qoyub oraya. Mənim nəzərimdə birinci dəfə o əkinçilər o qədər bu əkinin üstündə işləyiblər, vaxtları olmayıb filan bəhmən deyib, ağa biləxərə bunu yerdə bizim sahabımız, biz də bu yerin sahabı olmalıyıq da, biz bunu əkirik, tökürük, amma o oradan, amma zaman içində o oradan geçibdi, məncə orta təbəqə mühafizəkar, istəmir mövqeyyətini əldən versin. Aşağıya yeməsin, üstə getməyə də çabası var, amma nə qədər gedə bilər, gedə bilməz, onu daimən qorur. Hər halda mövqeyyətini qorur. Bu üst təbəqə aşağı təbəqədən qırıqdır. Orta təbəqədə təqribən qırıqdır. Yəni, amma orta təbəqə yapışıqdır aşağı təbəqəyə. Yəni, istər-istəməz aşağı təbəqədən mənfəəti çox olduğu üçün, ona çox yapışdığı üçün, onun düşüncələri ki orada çıxır, etirazları ki orada çıxır, inqilabları ki, biz elə indi də bunu görürük, dünyanın hər yerində inqilab aşağı təbəqədə olur. Orta təbəqədə inqilab olmaz. Aşağı təbəqədə olur. Çünki aşağı təbəqə cana gəlir. Bura ki yetişdi, o üsyan edir. Orta təbəqə bununla ilgidədir. Məsələn, fabrikası var. Məsələn, danışqaha gedir. Onlarla ilgidə olduğu üçün o nəzəriyyələri gətirir, elmi görsədir. Yəni, sonra da bu elitə çevrilir. Yəni, elitin də neçə dana şeyi vardı onlara. Məncə, oradan çıxır. Məsələn, bərdələr əvvəl inqilab edirlər. Sonra qanuni ləğv bərdəci gəlir. Yəni, inqilab bərdələrin etirazı əsasında, hətta adam öldürmək əsasında filan gəlir, yetişir bura ki, tamam, bərdələ, məsələn, bərdəliğə həsf edir. Məsələn, qadınların məsələsində də bunu görürük. Qadınlar özləri əvvəl o etirazı
aşağıda başlanır, qadınların içində başlanır, savaş olur, ölür, əlləri öldürür, qardaşları öldürür, bacıları özləri öldürür, ərin falan. Bunların içindən yavaş-yavaş bir nəzəriyyə çıxacaq, bunların da bir haqqı var. Yəni oradan çıxır. Yoxsa məsələn birdən-birə gəlsin, biri üstdən desin ki, hə, mənə vəhy oldu bu gündən məsələn falan olacaqdı. O məncə o olmur. Məncə beləsi. Amma indi əgər qeysaq bəhsimizə, gücə qeysaq, bu Machiavelli'dən siz, yox, Rousseau'dan buyururdunuz şey, qərardad ictimai. Sözümüz çıktı ki, ben dedim ki hem Rousseau hem öyle John Locke bu içtimai qərardatdan danışır ve içtimai qərardadı sırflar, sırf deyirlər İngilizce'de. Sırflar ve rəiyyətlər başlamayıblar. Orta ve yukarı klastan başlayıp oradan başladı bu söhbətimiz. Bəli, bilirəm, oradan başlandı. Ben hikmət üzər eləyim ki, mən lap belə betərdən bu məsələ ilə müxalifəm. Sizin buyurduğunuz məsələ ilə. Ki, inqilablar, əlbəttə inqilablar deyəndə əslan fikirləməyin ki, inqilab yaxşı bir şeydir. Bizə görə inqilab ən kötü bir şeydir ki, bir sosiyetanın başına fəlakət gətirə bilər. İnqilablar, baş qaldırılar, qiyamlar aşağı təbəqədən çıxır. Əslan öyle deyil. Orta klasdan, bunun kanunu budur. Bunu bir gün kəşf eləməmişik ki bunları. Orta klasdan ve yukarı klasdan başlar. Çünkü düşünce oradadır. Ağıl oradadır. Bir işin becerikliği oradadır. Siz yukarı klas, orta ve yukarı klas, orta klas bir tane bütün klas değil, o böyle grey bir areadır yani. Bir tane bakkaldan başlayır, ta mesela 4 tane karkanası olana can olur orta klas. Ondan sonra gelir o birine, yani o heç işləməyənə. O heç işləməyən lap o yukarı klasdır da. Ona göre bunlar hamısı çok qətərdən qopmuş bölgeler değil. O fəqir klas, mən fəqirdən tabii ki Marx'ın dediğine göre, tabii ki iktisadi fəqirdən danışıram. İktisadi fəqirin zamanı yoxdur, nəfəs çəkər. Ağlı yoxdur, bilə ki hardadır. Yani məhz tudə, məhz yəni milli, yani sürü kimindir? Qoyun sürüsü kimindir? Ki onu qabağında bir dənə bir ipdən bir dənə havuç tutarsan, o doğuşanın veya atın ne derler. Onu cənnətə tərəf sürüklərsən, burasını cəhənnəm elərsən o sürünün. Ki buraya göre yaşamaz. O Allah'a göre yuxudan durar, Allah'a göre işler, Allah'a göre yaxçılıq elər, Allah'a göre ölər, Allah'a göre adam öldürər, Allah'a göre her iş görər. Ama ki o dünyada. Fisabilillah. Allah rızası içinde her şey. O da yoktu. O burada yaşamış. O ölü kimin bir şeydi. Zombi kimin bir şeydi. Bir adam içi fəqirdir. Fəqir yani beyinden de fəqir, düşünceden de fəqir. O inqilab eləyə İnqilab onun canı yoktur ki. Onun cirki yoktur ki. Gücü yoktur ki. Bir adam ki evinin sirfasının başına getirip 4 tane çörək koya bilmir, uşağına başmaq ala bilmir, mədrəsəyə getsin, uşağının başmağının altı yırtıqdır, yaşdır. O nə inqilab eləyər işte. Vuranla başını elə dağıdarlar. Ama bizim öz toplumumuzda baxırıq, o cür deyil. Yani biz yaşlıyıq, biz bu toplumda. Əxlaq da yoxdur. Niyə? Çünki onun gücü yoxdur. Gücü olmayanda əxlaq da yoxdur, ərdəm də yoxdur. Buyurun. Biz bu dünənlər mən bir təhqiq bir nəfər qoymuşdu, cali videoya baxırdım ittifaqa. Orada sizin buyurduğunuz tərsəsini deyirdi. Təhqiq göstərirdi. Nə göstərirdi? Deyir ki, mütaliə edirlər, analiz edirdi o təhqiqin amarını. Deyirdi ki, məsələn, kasıblar için 12 milyon, 13 milyon gəlirdən aşağı gəlirlər var. Onlar için milyardılar gəlirlər var. Deyirdi ki, məsələn, o şey, bunların neçə faiz, məsələn, yəni çox da alet bir şeydi. İndi onu gerek baxım onun üstündə deyəm. Çünki heyifdir, onu əzmiyim burada. İndi zehnimdə deyil. Çox diqqət eləmədim ki, saxlayam. Amma deyirdi ki, bunlar pulları olduqları üçün yuxarı təbəqə, orada bəzi şeylər əxlaqsızlıq çox aşağı. Çox aşağı. Əxlaq orada yoxdur. Orada əxlaq deyə bir şey yoxdur. Orada ailə bağları amma bəhdi. Xanımlar tələq almazlar. Çünki pul var. Xanımlar tələqdən, o puldan ötürü qalırlar yaşayır. Aşağıda xiyanət az olar. Amar görsədir. Deyir, məsələn, xiyanət üstə 60-dır, məsələn. Aşağıda deyirdi 12-dir, məsələn. Ər-arvad xiyanəti bir-birinə. Amma şeydir, üstə tələqa müncərr olmaz, çünki pul var, puldan ötürü qalır, görmədim tutur. Aşağıda pul olmadığı üçün boşanmağa gedir. Gözəl bir analiz qoymuşdur. Amma biz indi toplumumuzda yaşırıq, Oğuz bəy.
Yəni məsələn deyək ki, düzdür, cənabı da mən bir ayrı yerdə yaşayıram, toplumdan eşit yox. Amma bizim toplumumuz oradadır da. Yəni bizim burada Güney Azərbaycanda, İranda toplum var. O toplum yaşır, çox da fəqir vəziyyətdə yaşır, çox çətin vəziyyətdə yaşır. Mən müqayisə edirəm, bəzən görürəm meyvənin qiyməti, ətin qiyməti Kanadadan baha. Amma orada o pulla ki alır məsələn Kanadada 200 dollarla o gəlir ki orada vardı. Biz məsələn burada azaltaq yerə 1500 alırıq, 2000 alırıq, onunla yaşayırıq. O standardı. O orada o standardı yaşaya bilmir. Biz burada 2000 dolarla yaşadığımızda o məcburdur orada məsələn aşağı ilə yaşayır. Hər halda oranın standardına görə yaşadı. Buranın standardına görə danışmıram. Amma orada indi bu insan vaxtı yoxdur ki, 3 shift iş işləyir, 2 shift iş işləyir. Əhliyalına doyunca çörək ala bilmir, paltar ala bilmir, mədrəsəyə qoya bilmir, kitab ala bilmir, radio. Bunları, yəni çoxu bu cür. Bir iddia vardır ki, biz sosial mediada görürük. Onlar əslində orta təbəqə kimi bir şeydirlər. Ya da pul qazanmaq üçün gəliblər orada bir şey edirlər, telefonlar, zatlar var. Bir çox insanların çörəyi yoxdur, qala ki, telefonu. Ərz edilmez. Amma düşüncə onların içindədir. Mən inqilabın əvvəlindən bu günəcən tamam düşüncələr onların içindən çıxır. Çünki onlar yaşırlar, yaşadıklarına etiraz edir. Hə, taxtada oturur, etiraz edir, evində etiraz edir, qonaqlıqda etiraz edir, orada danışır, nəqd edir. Amma onun gücü yoxdur dura silah götürə. Burada deyə bilərsiniz. Amma şərait müsait olanda tökülə bilir xiyabana. Şərait müsait olanda. İndi bu şəraiti kim müsait edir? O güclülər müsait edirlər. Onu deyə bilərsiniz. Amma bəzi vaxtlar hətta onu da gözləmir. Məsələn, bizim Güney Azərbaycanda biz o zaman ki Tehriqani istədi kandid olsun, ondan qabaq, ondan sonralar nədir o karikator zamanı və ən sonunda belə bu son zamanlarda görürsünüz ki, o aşağı təbəqə ən canın gətirir meydana. Canın. O canın gətirir meydana. Çünki bezitdir. Yaşamında onu bezitdir. İndi siz vilayət fəqihi əvvəl onlar qəbul eləmirlər əslində. Yəni, indi yuxarıdaşlar qəbul edirlər. O qəbul eləmir. Anayasanı o qəbul, aşağıdakı qəbul eləmir. Hə, indi bu aşağıdakından mən çıxıram. Cənabı çıxırsınız. Cənabı cəsarət eləməyim, mən çıxıram. Mən gedirəm danışıqda, məsələn, özümün başıma gəldiyi üçün gedirəm danışıqda, otururam qanun əsasını nəqd edirəm, deyirəm ki, qanun əsasında bir dana güc var, ikinci güc yoxdur, o da vilayətin fərqlidir. Bu, o aşağıdan buradan gedir. Sonra o üstə çevrilir nəzəriyyə, o orta təbəqə və üst təbəqənin əli ilə mənfəətlərinə görə çevrilir. Yəni, heç vaxt onların mənfəəti bizim mənfəətimiz deyil. Amma onlar elə bilirlər ki, bizim mənfəətimizdən mənfəət götürmək üçün o nəzərlərdən, o etirazlardan, o fikirlərdən ki, o toplumda yaranıbdır etiraz səbəbinə, onu gəlsin. Elə siz baxsınız, görərsiniz ki, bizim toplumumuzda Azərbaycançılıq, Güney Azərbaycançılıq, Türkçülük hamısı genelde o təbəqədən gəlir. Orta təbəqədə yox. Siz orta təbəqə görə bilmirsiniz. İndi cənabınız mümkün deyəsiniz ki, mən orta təbəqəyəm, amma mən içərini danışıram. İçəridə orta təbəqə bu şey qatışmır. Bu düşüncəni ki, bu günləri aparır, istiqlal olsun, federal olsun, hər nə mənə ki, deyək düşüncələr var, bunların hamısı aşağı təbəqədən çıxır. Məncə. Çünki yaşamda o yerə yetişir ki, tarih axtarır bundan çıxmağa. Mən yadıma gəlir, uşaq idim, nəqqaşlar, ev saxtaman nəqqaşı yedığım adamlar. Gündəliklə işə aparsalar, bunlar gedərlər meydanda durarlar, hər şəhərin bir meydanı olar, bir iş yeri olar. Gedərlər orada durarlar, fəhlədirlər də, fəhlələrin meydanında durarlar. Biri gələr, deyər ki, neçə verim gedəsən bu gün mənə işləyəsən, danışarlar, gedər ona işlər. Mən onların siyasi olub, siyasi konuları danışmaqlarının şahidi olduğum üçün bunu deyirəm ki, birinci dəfə mən orada gördüm ki, bunlar bəsən içində sosialisti vardı, bilmirik sosialist nədir, bilmirik marksist nədir. Məsələn, mən birinci dəfə komünizmin mənasını onlardan işlədim. Kom, yəni nis, kom, yəni Allah, nis də yəni yox. Komünist, yəni Allah yoxdur. Birinci dəfə mənası buydu, onun düşüncəsi komünistdir. Amma danışanda deyir ki, məsələn, öyle da. Niyə? Niyə mənim yer sahibi olmayayım falan. Amma indi, yenə qeydaq, mən nəzərimə, yəni, əlbəttə, o da bir gücdür. Yəni, bu gücün şeylərindən danışanda, danışarıq gələn həftədə.
Üstündə biz indi bir saatda danışırıq. Yox. O şeyi devam edeyim. Biz John Locke ve Rousseau'nun düşüncesine nəzər qıldıq. Dedik ki, onlar da düşünürlər ki, əslində güc bir türlü qanuniyyəti olmalıdır. O güc qanuniyyətdədir, meşruiyyətdədir. Əflatunu dedik, Arastunu dedik, Machiavelli'ye baktık, dedik, aslında güc zor deməkdədir, güc kontrol etməkdədir bir şey, milləti manipüle etməkdədir. Amma yox, John Locke və Rousseau, əslində daha çox Rousseau, buna baxır ki, deyir, yox, güc qanuniyyətdədir. Nə qədər bir şey çox qanuni olsa, meşru olsa, o daha güclüdür və daha gücünü yaya bilir. Əlbəttə, o da düzdür, yəni. Biz məcburuq bunu bu boyutdan da baxaq. Ona görədir ki, bu sosial kontrakt və ya bu toplumsal anlaşma bəhsi bizi bəhsdən çıxart deşəyək ki, mən orada ərz elədim ki, bu əslində bu ideyalar üstdən, yuxarıdan gəlmə ideyalardır. Yoxsa fəqir ki, kasıb sözünü mən işlətmirəm. Çünki kasıb yəni işləyən, kəsb eləyən, kasib. Biz kasıb sözünü çünki Azərbaycanda fəqir yerinə işlədirlər, qəbul eləmirik. Ona görə fəqir sözünü, yoxsul sözünü. Bir adam ki, yoxsuldur, o düşüncədən də yoxsuldur. Marksın dediyinə görə ki, biz onu 100% qəbul edirik. Ekonomik yoxsulluq düşüncə yoxsulluğu gətirər, əxlaq yoxsulluğu gətirər və bütün hər şey çökər. Güney Azərbaycanda da, İranda da və başqa yerlərdə də nə fəqət çünki biz oradan gəlmişik, onlar deyirik. Afrikada görünmüş, Asiyada görünmüş, nümunələri çox-çox bəllidir ki, iqtisadi fəqr, yoxsulluq mütləq əxlaq fəqri və düşüncə fəqri və bədən fəqri yaradar. Görərsiniz ki, adamlar yavaş-yavaş balacalanıblar. Yəni boyları, bədənləri, cüssələri, xəstəlikləri çoxalıbdır. Mənə görə Qurandadır. Mən Quranın çox şeylərini əzbərəm. Ancaq bəlkə Quranda olmasa məni bağışlarsınız. Onlar ki, İslam'a, Qurana inanırlar. Mənə görə bu ayə və ya bu cümlə ki, innəl fəqri yakadül küfrü deyir. Həmən deyir, küfrü gətirər. Yəni, mənzuru küfrüdən kötülük, yəni pislik filan filan. Çünki fəqr çox məzəmmətlənibdir İslamda əslində. Çünki fəqr olmur. Hətmən İslam özü zaten İslamın o başlayanları gücünə, qudrətlə, nizami gücünə və bunlarla yəni yetişmişlər bir yerə. Yoxsa nizami güc olmasaydı elə başıva dolanım, yalvarmaqla Məhəmməd 12 il, 13 il Mədinədə həm də dövürdülər, həm də sövürdülər biləsin. 2-3 nəfərdən artıq adam tapamamış, bilməmişdi bunun ətrafında, Məhəmmədin ətrafında olan. Amma Mədinəyə gedəndən sonra nizami güc və silah və güc əldə edəndən sonra və biraz da ətrafdan ənsar və mühacirlər oraya yığışandan sonra idi ki, Məhəmməd başladı kəsərəmlərə və Məkkiyə həmlə etməyə. Demək ki, güc amili və İslamda da fəqr şey olur, yəni yoxsulluq. Ərz elədik, bir də təkrar eləyək. Yoxsulluq, iqtisadi yoxsulluqdur, onun mütəaqibi əxlaq yoxsulluğudur, bədən yoxsulluğudur, düşüncə yoxsulluğudur. Biz əsla və əsla üstün düşüncələrin, yuxarı düşüncələrin aşağı təbəqədən gələ biləcəyinə əslən qəbul eləmirik. Ondan sonra biz baxırıq ki, qudrəti və gücü Marks əslində gücü biraz öncə sizin işarə elədiyiniz kimi, siz əslində mən sizin danışıqlarınızı eşidəndə mən daha marksisti bir düşüncə eşidirdim. Marks deyir ki, əslində güc, qudrət təbəqələrdədir. İşləyən təbəqənin, proletar təbəqənin gücüdür. Güc əslində oradadır. Onun gücüdür ki, güc gərək öyle tərif olunur ki, o gərək gücdə ola. O gərək öz gücünü, əxlaqını, düşüncəsini gətirə, qudrətə və hakimiyyətə yetirə və iqtisadi qudrətdədir ki, güc. Marks hər şeyə iqtisadi və ekonomik tərəfdən baxır və əslində gücü mütəəlliq bilir proletariyaya və İngilizcəsi olur class struggle, yəni təbəqati, mübarizəyə təbəqati. Yəni o deyir ki, güc o işçidə, fəhlədə, əkinçidə, karxanada işləyəndə, fabrikada işləyəndədir. Gücü öyle baxır Marks. Ancaq Michel Foucault ki, mənim çox sevdiyim, çox saydığım düşünürlərdən biridir. Deyir ki, yox, əslində güc deyir dildədir, diskorstadır. Yəni diskors hemen bizim dediğimiz söylem, Farsçada olur, guftuman. Deyir əslində güc oradadır, deyir. Güc odur, deyir, düz də deyir. Biraz önce əvvəllərdən nə dedim, güc bir virüs kimi bir şeydir, istəyir elə yayılsın.
Sən bunu necə yaya bilərsən insafəli və gücü? Sözünə. Siz öbür insanı necə eləyə bilərsiniz ki, sizin sözünüzə baxsın, sizin dediyinizi yapsın, sizin uzantınız olsun? Sözünə. Dilinə. Məzur dilindən yumuşaq yox ha. Dilinə, dili kullanmağını. Şey burada görür Foucault. Dildə. Bir də şeylərdə görür. Şeylərdə, müəssisələrdə. Foucault müəssisələrdə, institutionlarda görür gücü. Düz də deyir. Yəni bir sosietədə sosietə nə qədər güclü ola bilər? Onun gücünü baxacaqsan institutionlarına, onun müəssisələrinə. Nə qədər çox demokratik müəssisələri vardır bir sosietədə. Qadınlar bölümü, işçilər bölümü, nə bilim mühəndislər bölümü, nə bilim fəhlələr filan, məsələn filan çeşid, məsələn raha əndişləyənlərin bölümü. Bilirsiniz də çeşid. Məsələn heyvanlar haqlarını qoruyan bölüm. Nə qədər çox institution olsa və bu demokratik institutionlar o milləti gücləndirər və gücə öyle baxır. Amma mən ən son Hannah Arendt'in, ki onu da çox sevərəm, Yahudi kəmplərindən Almanda qaçan bir qadındır və fəlsəfə dünyasında Batıda çox-çox hörmətli birisidir Hannah Arendt. O da deyir ki, əslində şeyə qarşı danışır. Machiavelli'yə deyir, əslində güc xuşunətdən, zülmüdən, o baskıdan dedi ya, Machiavelli deyir ki, baskıdır ki güc yaradar. Əslən hörmət yaradar. Sən nə qədər güclü olsun, əzsən, dağılsın, məsələn Riza Pahlavi kimi, Riza Xan. O da hörmətin var, Riza Şah, o kəbirsən deyirsən məsələn. Machiavelli öyle baxır da, strong man, güclü adam, güclü devlet. Filancası quruşu kəbir, hamısı kəbirdirlər. Məsələn, bu fars dünyasında heç sağır yoxdur məsələn. Yəni filancası sağır. Təbəccüh edirsiniz, hamısı kəbirdir, güclüdürlər. Rıza Şah kəbir. Nə bilim, Şah Abbasi kəbir. Bunlar hamısı kəbirdirlər. Balacalar, sağırları yoxdur. Yəni İslamda deyirlər. Allah əkbərdir məsələn. Əsğəri yoxdur. Hamısı əkbərdir, böyükdürlər, çox güclüdür. Machiavelli də buraya diqqət çəkir ki, əslində odur ki, gücü yaradır. O güc, o hişmət. Arendt deyir ki, əslində bu güc deyir şeydən, xuşunətdən, gücdən, baskıdan uzaq. Gücdən yox. Güc əslində xuşunətdən özünü ayırmalıdır, xuşunətdən uzaq olmalıdır. Daha çox insani. Kim deyir? Hannah Arendt. Arendt. Onun 3-4 dənə kitabını oxumuşam. Elə bu barədə, əslində güc barəsində. Bir də ki, gücü, xuşunəti formulize eləmək barəsində. O zaman onlar gətirdilər bu Almanda ki, bu cinayətkarları gətirdilər, məhkəməyə şey etdilər və Arendt onun üzərinə yazdı. Öyle bütün həyatı da hörmətinə geçti və bunları yazdı. Nə cür olur, institutionalize olur gücün və xuşunət. Məsələ, görürsən ki, indi sabahlarımı məsələn düşünün ki, bu İrandakı bu işğalçı rejim düşər. Ondan sonra bu adamlar için deyəcək şikəncə eliblər, adam öldürüblər filan. Bunlar gəlib deyəcəklər ki, biz məmuruduq, məzuruduq da. Biz də geçinirdik, bizim də ailəmiz, uşaqlarımız var idi, biz də insanıq da. Ona görə mənə deyidilər, get filan kəsləri tut, dövcünlə, öldürcünlə, yamasın. Mən bir insan, mən uşağıma görə bu işi görürdüm da. Mən baqqallıq başarmıram, mən filanlıq başarmıram, mən də getmişəm pastor oldum, mən də getdim şişəncələr oldum, bu cür. Əlbəttə bunu nazi əsgərləri də deyirdi da. Və Hannah Arendt buradan baxıb məsələyə. Ki, nə cür olur, sən özü hiç suçlu hiss eləmsən, sən öz işini görürsən. O şah zamanı bu şey kolaps olandan sonra şah rejimi, bu Nəsiri idi, nə bilim bu neydi, bu yadınıza gəlir də. Bu cəllatları gətirmişdilər ya, Savakin, bunları. Onlar deyirlər ki, heç əsən hissi yox, deyir ki, biz Əli Həzrətin sözlərini deyirdik da, bizim işimiz o. Yəni, o sabah ki durur, gedir işinə, o işini görür. Yəni, insanlıqdan eşiyə çıxmır ki, əxlağı bozub çıxmır ki eşiyə. O işini görür, gedir işinə. Onun işi də adam öldürməkdir, onun işi də casusluqdur, onun işi məsələn şişəncə verməkdir, onun işi məsələn öbürlərinin həyatını bozub dağıtmaqdır. Arendt də buradan baxır məsələyə. Əlbəttə ki, ərz edirəm, bir türlü istəyir xuşunəti, şiddəti qudrətdən ayıra deyir. Əslində qudrət o deyil, deyir. Və biz deyir, o tuzağa düşməməli, o əxlaq tuzağına ki, bundan işimi görürüm da. Mən məsələn düyməni basıram filan yerdə, filan muşaq qalxır gedir filan yerdə. Əfqanistanda məsələn bir dənə toy, orada toy tutmuşlar, 200-300 nəfər Amerikanın füzəsi oraya dəyindi. Deyir, dronlar təşxis verdi ki, orada hamı yığışmış istəyirlər bir şey diyor. Biz də düymədə vurduq, o da getdi, vurdu. Hamısı döndülər.
toyda, düyündə. Oldu dedim. Yəni mən işimi görürəm. Mən sabah dururam, gedirəm işimə, nizami olaraq ya. İşimi görürüm. Arif də belə baxır. İndi biz necə elədik? Burada 5-6 dənə filosofun qudrət barəsində, güc barəsində şeyinə baxdıq. Bunun hansı boyut? Mən burada Oğuz bəy nəzərimə gəldi bunlar sizin buyurduqlarınızda tərif deyil bunlar. Bunlar qudrətin nədə görürük? Boyutlarını anlatırlar da. Boyutlarını deyirlər. Məsələn, biz də bunu siz də işarə elədiniz. Mən də qabaqdan bunu yazmışam. İndi baxırdım, gördüm ki, yazmışam. Məsələn, boyutlarını anlatanda onu bir türlü tərif eləməyə çalışırsınız. Onu aslında tərif eləmir də, tərif başqa bir şeydir. Tərif budur ki, deyəsən ki, güc nədir? Amma siz o zaman deyirsiniz ki, güc ədalətdir. Ədaləti qoyursunuz gücün yerinə. Orada güc anlamı yoxdur. Ədalət gücdür. İndi yalnız məsələn deyirəm, bəzilərdə əgər səhv eləmirəm, Ərəstunun tərifində məsələn düşüncə, elm, şey yox, hikmət. Ərəstu şeydə görür gücü, otoritədə görür, dövlətdə görür, leadership. Dövlətdə görür, amma şeydə görür. Əslində təlim, tərbiyyətdə görür. Çünki deyir ki, insanlar bu tərbiyyətdən gedər ora. Fəqət onlar ki, alimdilər, hakim, Yusufdular. Onlar ilə haqqları var, hakim olurlar. Düşüncəsidir, philosopher king. Əflatunun düşüncəsidir. Yəni, filosof şah, məsələ, Ərğun kimin və ya Uluğ bəy kimin Hindistanda məsələ. Həm filosofdur, həm şahdır məsələ. Yəni, öyle. Əhsən. Bu əslində məncə tərif eləmir. Tərifdən qaçmaq üçün gəlir nədə görək gücü. Gücü nədə görək, ona tərəf gedək. Ya, əlbəttə, təbii ki, bu da, məsələn, şey zamanı olubdur. Hər zaman bu olubdur. Yəni, güc o tərifi ki, veribdir, güc tərifi gücdən veribdir. Yəni, gücün sahibi. Güc deyəndə mənzum o. O adam ya, o institution ya, o təbəqə ki, gücdədir, o gücdən bir tərif verir. Deyir ki, bunun üçün hərəkət eləməliyik. O təbəqənin gücünü saxlamaq üçün hərəkət edir. Görürük, məsələn, bir zamanlar nə deyirlər, fəqət neçə 100 nəfər, ya neçə 100 nəfər də yox, bəlkə 50-60 nəfər Yunanda, məsələn, gəlirlər, güc sahiblər, senatordular, filandılar, həmin güc sahibləri, nə bilim, imperator filan. Gəlirik, görürük, yəni hər zaman, son zamanlarda, məsələn, əvvəl gəlirlər, gücü qızılda görürlər. Əvvəl torpaqda görürlər, çox üzrə. Əvvəl torpaqda görürlər, onun üçün gəlirlər hər yeri işğal eləməyə, almağa. Ondan sonra qızılda görürlər, ondan sonra ticarətdə görürlər, ondan sonra servisdə görürlər, ondan sonra sənayedə görürlər. Və hər zamanda bunların biri inkişaf edir. Yəni, bir zaman gedirlər, insanları bərdə tuturlar, çünki əkin gücünə bərdə lazımdır, onları tuturlar. Bir zaman torpaqları işğal edirlər. Məsələn, elə ta 150 il bundan qabaqcan, 100 il bundan qabaqcan da, yəni gedirdilər Kanada, Amerika, ora, Afrika işğal olurdu, torpaqları ələ keçirdirdilər. Sonra qızıl məsələsi gəlir, görürsünüz, Amerikada da o təb vardı. Yəni gücü bir şeydə görsədərək, hədəf görsədərək, ona insan və toplumu ona ələ gətirməyə təhrik edirlər. İnsanlar gedirlər, onu ələ gətirsinlər. İndi də ki, bilirik, pul, dolar, bu dünyada güc olaraq görsəniz, onun yanında silah, ordu və bu teknolojik silahın, ordunun xidmətində olan bu güc indi görsənilir. Bu, məncə gücü tərif eləmir. Gücü nədədir? Onu tərif edir ki, insanlar ona yönətsin. Əslində bu odur. Amma bu güc nədir? Əgər gücü tərif eləsək insana, ki, güc nədir? İnsan, onda hər kimsə bu düşüncəni alar ki, güc nədir? Gücü, özü o gücə amac şey yarada bilər. Hədəf, amac yarada bilər ki, o ona yönəlsin. Amma əgər biz o günəcən ki, tərif eləməmişik, güclülər, indi Amerika məsələn bu günləri, sabahlar Çin, o gücü tərif elər, bizlər hamımız siz deyən kimi olar, sürü kimi düşərik onun dalısıca. Altından
alternativ axtarmarıq ona. Çünki zehnimizdə gücdən Amerikanın pulu, sərvəti, rifahı var, bunlar var, silahı var, ordusu var. Bunlar zehnimizdədir. Bəs biz Amerika, düşək Amerikanın da alırsan. Sabahlar Çin olacaq, Çinin də alırsan. Əgər Alman olsa, Almanın da alırsan. Bunları da tarixdə görmüşük. Hər kəs güclü olubdur, düşüblər onu da alırsın. Məsələn, bir zaman İslam güclü olubdur. İslamın da alısına düşüblər. Bir zaman o birisi güclü olub, onun da alısına düşüblər. Fərq eləməz. Şahlar gəlibdir, bir şah güclənibdir, hamı gəlib onu. O zaman ki, o gücün əldən veribdir, o birisi şah çıxıb ortaya. Məsələn, biri çıxıb ortaya olub şah. Bu da şeydir. Məncə gücü tərif eləməyiblər. Ya da ki, biz, Cənablık və mən, dedim mən bunu çalışırdım ki, çox uzun bir şey eləyəm, elə qalıbdır yarımçılıq. Onu bütün yaptığımız bəxtimiz, onu işlərə təkmil edərəm inşallah. Əgər sizin bir fərmayişiniz varsa buyurun, yoxsa programı burada qutaraq gələn həftəyə danışarıq. Yox, yəni siz də görüşünüzü deyirsiniz. Mən değişik filosoflar gücü necə istəmiş, yəni çalışmışlar tərif eləsinlər və güc belə tərif olunur. Tərif eləmək yəni onun o anlamını demək, yəni güc nədir? Güc əlbəttə ki orqanizmadadır. Əlbəttə ki biz danışdığımız güc insanda, insanın şəxsi olaraq o Nietzsche'nin və əlbəttə öncə Schopenhauer'ın və sonra Nietzsche'nin sözünün sonunda dedim, dəfələrcə onu işarə elədim. İngilizcədə deyir will to power, yəni gücə tərəf eyləm, gücə tərəf hərəkət və eyilim və iradə. Yəni siz gücə tərəf söykənirsiniz və siz güclü olmaq istəyirsiniz. Burada və bu dünyada və həm şəxsi olaraq, həm milli olaraq və biz bunu böyle tərif edirik. Bunun anlamı budur gücün və değişik boyutları var ərz elədik və çox tərifli olduğuna görə bəlli bir cümlədə bunu mən böyle bir cümlədə yığaram, öbürü filosofda başqa bir cümlədə onu yığar, onun iki kəlməsini değiştirər. Onu da biz dedik ki, bunun tərifi əslində bir beceriktir insanda və sosietədə. O becerik ki, istəyir yayılsın. O güc istəyir yayılsın. Çox rahat deyə bildik ki, bu tərif eləmədi. Ancaq budur. Məsələ budur ki, istəyir yayılsın, istəyir həyatda qalsın, istəyir var olsun və yayılsın. Və kontrol eləsin və değişdirsin ətrafındakı nesneləri. İndi bu ya heyvan olsun, ya mühiti olsun, ya öbür insanlar olsun. İnsanlardan danışanda olur sosyal güc, toplumsal güc. Yani biraz önce ərzələdik dəfələrcə. Siz 5 nəfər sizin sözünüze baksa, o kadar güclüsünüz. 5.000 nəfər olsa, 5 milyon olsa, sizin gücünüz biraz farklıdır. İndi biz burada danışırıq. İndi siz düşünün ki, 5 milyon nəfər mənim sözümə baxsaydılar. Yani mən nə desəm, onlar eləsələr. Ölün, ölün, qalın, qalın. Siz bilirsiniz ki, bizim hətta danışıq mekanizmamız değişəcəkdir burada. Siz məndən değişik danışacaqdınız. Siz mənə hər danışığımda başınızı əyəcəydiniz. Sizin cənablarınız doğru buyurursunuz. Çünki siz gücə əyiləcəksiniz. İnsan gücə əyilir. Və bu ki, oturaq o inqilabdan, baş qaldırıdan, üsyandan danışaq filan, onlar hamısı boş sözdür. Hamısı əzilər geçər. İnsan gücə talipdir. İnsan gücü sevir. İnsan birinci nəfəsini ana qarnından çıxandan sonraki alır. Sonuncu nəfəsə cən gücə talipdir. Gücün yanındadır, gücü istəyir. Desə də ki, istəmirəm, yalan deyir və çox əxlaqsızdır. Gücün boyutları var. Gücün boyutlarının biri pulluluqdur. Nizami güclü, öbür insanların onu dinləməyidir. Daha yaxşıqlılıqdır, tanınmışlıqdır, karizmadır, danışıq tərzidir, yaxçı giyinməkdir, güclü olmaqdır, ne bileyim, pullu olmaq. Hər ne ki, bunun boyutlarıdır. Mesela bir de ben deyirəm ki, biraz önce dedim Bill Clinton. Ama ben Bill Clinton'ı tanıyırım, görmüşəm onu. Bu önemli değil ki. Bill Clinton mənə tanıyır. Bill Clinton mənə görübdür, yox. O məni tanısa önemlidir. Ben onu tanıyırım. Ben xiyabanda gedəndə mən Kanada'nın Prime Ministeri ilə də görüşmüşəm. Önemli değil ki. Mən gedəndə o mənə tərəf gəlir ya, yox, yox. Mən gördüm o gedir, dedim, selamünaleyküm, necəsiniz? O da mənə dedi, selamünaleyküm. O mənə tərəf gəlmir ki, mən gücə tərəf gedirəm. Güc böyle tərif olunur. Çox təşəkkür, mən faydalandım sizin. Sağ olun, var olun.
Əziz dostlar, çalışdıq bu günləri gücü tərif eləyək. Biraz da Oğuz bəy batılı filosofların nəzərlərinə dayanaraq onların baxışlarını dedik ki, gücü nədə görürlər əslində, gücü o tərif eləyirlər o şəkildə. Mən də onu biraz izah verməyə çalışdım. Təşəkkür edirəm Oğuz bəy. Çox sağ olun, var olun. Əziz və hörmətli dostlar, təşəkkür edirəm. Bir ayrı, bugün 13-cü idi. 13-cü proqramda görmək üzrə deyirəm. Sağ qalın, salamat qalın. Sağ olun. Sağ olun.